Bugündən etibarən Baş Dövlət Yol Polisi İdarəsinin paytaxtın Sabunçu rayonu Zabrat qəsəbəsində və Lökbatan dairəsindən Yeni Yasamal yaşayış massivinə gedən yolun üzərində yerləşən texniki müayinə mərkəzlərində 24 saat fasiləsiz iş rejimi tətbiq ediləcək. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsindən məlumat verilib. Bildirilib ki, bununla da nəqliyyat vasitələrinin sahibləri və sürücüləri növbəlik prinsip əsasında fəaliyyət göstərəcək müayinə mərkəzlərinə günün istənilən vaxtı müraciət etmək imkanı qazanacaq.